Dövlət Şəhərsalma və Arxitektura Komitəsi Qədim Qarabağın Yenilənən Siması adlı müsabiqə proqramına start verdi. Qarabağın öz qədimliyini, tarixiliyini, memarlıq ənənələrini qoruyaraq yenidən canlandıracaq layihə Dövlət Şəhərsalma və Arxitektura Komitəsi, Azərbaycan Memarlar İttifaqı və Bakı Abadlıq Xidməti MMC-nin birgə təşkilatçılığı ilə həyata keçiriləcək. Komitə bundan əvvəl Abşeron qəsəbələrinin memarlıq siması adlı layihəsini uğurla həyata keçirərək növbəti müsabiqəni Qarabağın işğaldan azad olunan ərazilərində keçirməyi nəzərdə tutub. Qarabağın 5 kənd, 1 qəsəbəsini əhatə edəcək müsabiqə proqramının ilk mərhələsində təqdim olunan layihə Ağdamın Sarhacılı, Füzulinin Horadis, Kəlbəcərin Zar, Laçının Şəlvə, Cəbrailin Böyük Mərcanlı kəndi və Xudafərin qəsəbəsində həyata keçiriləcək. Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri Anar Quliyev komitə tərəfindən Qarabağ regionunun şəhərsalma konsepsiyasının hazırlanması prosesinə nüfuzlu beynəlxalq şirkətlərin də cəlb edildiyini vurğuladı. Qeyd edək ki, sözü gedən müsabiqədə iştirak etmək istəyənlər üçün yaş məhdudiyyəti tətbiq edilmir.